Texnologiya inkişaf etdikcə artıq evimizi təmizləmək də daha da asanlaşır. Belə ki, bu texnologiya vasitələri özləri evimizi asanlıqla təmizləyə bilir. Lakin sosial şəbəkələrdə yayılan xəbərə görə bəzi insanlar düşünür ki, bu tozsoranların içində olan video kamera, müşahidə kameraları vasitəsilə evimizdə olan hər şey lentə alınır. Ümumiyyətlə, son zamanlar bir çox şayələr yayılır bu robot tozsoranlar kamera sistemi ilə bağlı. Bunlarda qeyd edim ki, kamera sistemi yoxdur. Bunlarda lidar lazer texnologiyasıdır. O nədir? 3D obyekt algılayıcı bir sistemdir ki, hansı ki robot hər hansı bir əşyə maneə yaxınlaşdıqda avtomatik olaraq o sistemdən məlumatı ötürür və əşyə dəymədən yayınır və təmizləmə prosesini həyata keçirir. Yəni, bu modelin heç birində kamera sistemi yoxdur. Bütün təhlükəsiz proseslərinə tam nəzarət olmuyor. Məsələ ilə bağlı illərdir elektronik əşyaların təmiri ilə məşğul olan ustaların da fikrini öyrəndik. Ona görə qoyurlar ki, o evi skanirovat eləyir kamerayla. Sonra başlayır o yerləri təmizləməyə. Hamısında olmur. Məlumat üçün bildirək ki, hazırda ölkəmizdə satışda olan modellər arasında video kameralı tozsoran yoxdur. Lakin yenə də alıcılara bilinən və rəsmi qaydada satış həyata keçirən mağazalardan alış-veriş etmək tövsiyə edilir.